Ümumiyyətlə, hüquqi qorumalı olan əsas sistem olan məhkəmə bir məhkəmə hakimiyyəti ki, mövcud deyil, ümumiyyətlə mövcud deyil. Mən bunu, bizim insanlarımız təbii ki, azadlıq istəyir çox, amma müxtəlif iddialar ileri sürür. Mən çox vaxt bu iddialarla ümumiyyətlə məşğul olmaq istəmirəm, inandırım sizə. Və deyirəm ki, biz ölkədə hakimiyyətlər bölgüsünü təsis etməliyik. Bizdə o yoxdur. Bir hakimiyyətlər bölgüsünü təsis edək, bu alfavitin A və B-sidir, yəni alfavit dövlət quruculuğunda. Ondan sonra digər institutlardan danışarıq. Məsələ, baxın, Ombudsman İnstitutu, Azərbaycan üçün lazımsız bir institutdur. Düzdür, bəzən siyasi məhbusları gedib yoxlamaq üçün lazım olur, praktiki olaraq. Amma Ombudsman İnstitutu biz nə vaxt lazım olur sizə? Sizin bir məhkəmə hakimiyyətiniz var, yaxşı pis işləyir, amma məhkəmə hakimiyyətinin əksik cəhətləri var. Nədir bu? Oradakı proseslər çox uzun çəkir, oradakı proseslər pulludur, birisində vəkil tutmaq lazımdır bir çox halda. Oradakı proseslər formaldır, yəni iddia ərizəsinin bir forması var, ona uyğun elə yazmayanda ərizənizi geri qaytarırlar. Ombudsmanda bu formalitetlərin heç birisi yoxdur. Ora telefondan sənin hüquqlarındır. Orada telefonla da zəng edə bilərsiniz, yazılı da müraciət edə bilərsiniz. Pulsuzdur o. Daha qısa müddətdə həll olmağa çalışır falan filan. Yəni avantaj, amma diqqət edin, məhkəmə hakimiyyətinin, məhkəmə prosesinin əksikliklərdə yama kimi nəzərdə tutulub. Bu məhkəmə hakimiyyəti bizdə yoxdur. Başa düşürsünüzmü? Sözün həqiqi mənasında. Yəni tam ombudsman, ombudsman onu nəyini yamayacaq? Yəni bunu niyə deyirəm? Bizim ombudsmandan biz gözləntimiz olmamalıdır əslində. Çünki məhkəmələr öz funksiyasını yerinə yetirmədiyi üçün zaten millət ombudsmanın ayağına qaçır. Onda ombudsman bizdə tam formal xarakter daşıyır. Əslində ombudsmanı biz niyə qurduq? Avropa Şurasına girəndə öhdəlik götürmüşdük ki, ombudsmanı quracağıq. Amma demək istədim odur ki, biz təməlləri heç vaxt yaddan çıxartmamalıyıq. Təməl də budur ki, bizim ölkədə müstəqil məhkəmə hakimiyyəti yoxdur. Yəni müstəqil də olmadığına görə ümumiyyətlə məhkəmə deyil. Məhkəmə müstəqil olmalıdır. Yoxsa elə Ədliyyə Nazirliyinin bir şöbəsi olardı, gedərdi də. Çox gözəl. Biz Azərbaycanda, baxın, mən inandırım sizə, xarici qonaqlarla bəzən söhbət edirəm, mənə inanmırlar dediyimi. Yəni təsəvvür edə bilmirlər ki, belə bir şey mümkündür. Mən deyirəm ki, Azərbaycanda publik işlərə baxan, publik, yəni cinayət işləri, inzibati işləri nəzərdə tuturam. Lap vergi işləri daxil olmaqla. Dedim, publik, əslində vergi işləri də inzibati işlərin bir növü sayılır. Dedim, publik işlərə baxan bircə dənə belə müstəqil hakim yoxdur, dedim. Bircə dənə belə yoxdur. Deyirlər, ola bilməz. Dedim, yoxdur da. Dedim, götürün Azərbaycandan çıxan, Avropa Məhkəməsinə gedən qərarlara baxın, oxuyun, təhlil edin. 18-ci maddə üzrə, konvensiyanın 18-ci maddə üzrə ən çox böyük pozuntular bizdədir. O biz nə deməkdir 18-ci maddə? 18-ci maddə deməkdir ki, hakimiyyət orqanları, yəni məhkəməsi daxil olmaqla, prokuraturası, məhkəməsi falan filan, formal qanunu qəsdən bilə-bilə pozurlar, bilirsinizmi? Söhbət formal qanunun pis olmasından getmir, ha? Formal qanunun özünü qəsdən pozurlar, bilə-bilə qəsdən pozurlar, istəkdən nəticəni əldə eləmək üçün.